Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurttaşlar. Hacı Müəllim, yazar, şair İlqar Tağiyevin YouTube-da İlqar Nuslu kanalında xoş gəltdik sizlərim. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə Yeni maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq şeirlər, qəzəllər, təmsillər, müdrik cəmləmələr, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Və əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyin, Və YouTube-da İlqar Onuslu kanalına abunə olmaqda unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlarım, bu gün sizlərə təqdim etmək istədiyim şeir belə adlanır: Kişi deməzlər. Şəhərdir bu dünya, fani dir, heç kimə qalmaz. Nə tamam boşalmaz, nə tamam dolmaz. Aslanın erkəyi dişisi olmaz. Hər eşəy olana kişi deməzlər. Tərsinə fırlanır çərxifələyin. Şeytan zildində gəzən mələyin. Astarından süzən hilə kələyin. Dallalı olana kişi deməzlər. Saqqalı uzanıb bığı çıxana. Boğulanı boğazından sıxana. Papa gözü yumruğu ilə ixana, feil gücü olsa da kişi deməzlər. Kiminin geyimi, libas qurşağı, kiminin yanında arvad uşağı, kiminin olsa da başda papağı, qeyrəti olmasa kişi deməzlər. Söz verib sözündən yan keçənlərə, özünə düşməndən dost seçənlərə Naslına çökünə, am biçənlərə, şəhvət düşününə kişi deməzlər. Kişi adam vurar, adam dolamaz. Adam kişi olar, quyruq bulamaz. Kişi heç vaxt tiper deyən yalamaz. Yalağa, yalsağa kişi deməzlər. Hamıdan mənfət, xeyir güdənəm. Mərdi qova-qovan, amərd edənəm. Dünyadan absansız, işsiz gedənə zatı badasılər kişi deməzlər. Kişilik verimlə, qalımla deyil. Kişilik həlimlə, zalımla deyil. Kişilik ölümlə, qalımla deyil, nəslixar olan ha, kişi deməzlər. Vətənin, torpağın, yurdun satana, qeyrətin, şərəfin çölə atana Xalqları qırdırıb ara qatana, padşah olsa da kişi deməzlər. Sözüdür, de, sözünü gendən qananam. Sənə can yandırıb candan yananam. Düzə həqiqəti, haqqdan anana, hökmidar olsa da kişi deməzlər. Mənasız sözlərin qiyməti olmaz. Yalan danışanın hürməti olmaz. Dilancının heç vaxt sərvəti olmaz. Dilancı insana kişi deməzlər. Xəsislik eləsən, sərvətin olmaz. Naməhlilik eləsən, qiymətin olmaz. İnsanlar yanında hörmətin olmaz. Xainə, satqına kişi deməzlər. Qəhrəman olmaq üçün yırtma özünü. Heç vaxt küçünsəmə kişi sözünü. Sən gəl rəzilətmə özün özünü bil mərdi mazara kişi deməzlər ağıl yaşda deyil başdadır amma hər yoldan ötəni ağıllı sanma kişi ol əslini nəslini danma çimliyin danana kişi deməzlər əslin nəzabətin nəslin danana zülm edən sevgilisinə canana Şair, şair söylə bu hikməti qanana, şöhrəti olsa da, kişi deməzlər. Haram yeyib səhər axşam yatana, atasın, anasın, danı vatana, vətənin, millətin, dinin satana, hökmüdar olsa da, kişi deməzlər. Onlarca gözəl şeir, qəzəl yazmışam. Öz imzamla tarixdə iz salmışam. Kiçiliyin, çiləy məktabını yazmışam kişi olmayana, kişi deməzlər. Yazdığım hər kəlmə dürdü, incidi. Kimsə sözlərimdən küsdü, incidi. Kiçilik hər sözdən lahd birinciydi. Kişi olmayana kişi deməzlər. Puçetməgəl ömrü, keçirmə hədərl. Norxotmasın sənin gəm, qüssə çədər. Kişi olan hər kəs, ölənə qədər. Vətənini sevməsə, kişi deməzlər. Sözləri anlamır kişi sözünü. Kişi elə nedir özü özünü. Kişi danışmırsa sözündüzünü. Yaşıyız olsa da, kişi deməzlər. Haqqı inkar edən, haqqdan dərs dedi. Qasablar işlədi, varlar yedi. Şair nə dedisə, şair nə dedisə həqiqət dedi. Namussuz insana kişi deməzlər. Çirkin əməllərlə ucalanlara, yetimnən, yoxsuldan bacalanlara, sürünüb, sürünüb çötükdə qozalanlara, sərvəti olsa da kişi deməzlər. Mən şahide oldum çox xəyanətin. Zərjer qədrin bilər zərin, zinətin. Dosta sadiq olan, dostun qiymətin. Anlamaz nadana kişi deməzlər. Azərbaycan mənim şanlı vətənim. Namərdin cülləsi özünə qənim. Sammayın tükəndi sözlərim mənim, vətənsiz insana kişi deməzlər. İlqar El garcjal salmasan sözü kəsərdən, ələsiz gəzdindən, keçir nəzərdən. Atalar söyləmiş bunu əzəldən, şərəfsiz insana kişi deməzlər. Atalar söyləmiş bunu əzəldən, şərəfsiz insana kişi deməzlər. Kişi deməzlər. Əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, dəyərli poeziya, şeir sevərlər, Hörmətli həmvətənlər. Şiirə anlaşının atributlarını şeirdə mümkün olduğu qədər yüksək rövlə tərnnim etməyə çalışmışam. İnanıram ki, bu şeirdə bəyənəcəksiniz. Əziz dostlar, mədəniniz şeirləri like etməyi və YouTube-da İlqar Onuslu kanalına abunə olmaqda unutmayın. Gözəl günlər, xoş istirahətlər diləyirəm. Sağ-salamat, xoşca qalın.